haqqında danışacağım uşaqlar hal-hazırda şəhiddirlər. Onlarla elə günlərimiz olub ki, həm acı günlərimiz, həm xoş günlərimiz. Hamımızın arzuları var idi. İstəsək də, istəməsək də gələcək arzularımız var idi, istəklərimiz var idi. Nə qədər xəyallarımız var idi ki, qurmuşduq. Hərəsinin ayrı-ayrılıqda bir xatirəsi beynimdə canlanır. Yaşayır, bu gün də yaşayır məndən. Mən onları heç vaxt unuda bilmirəm, heç vaxt. Mən inanmıram ki, mən gözümü yumana qədər, dünyamı dəyişənə qədər onları unudum. Mən 1976-cı ilin aprel ayının 23-də Zaqatala rayonunda anadan olmuşam. Həmin rayonda 7-ci sinifə qədər orada oxumuşam. Yerdə qalan 3 ili Balakən rayonunun Qatıx kəndində yerləşən Surağat Qurbanov adına məktəbin fizika-riyazi təmayil sinifində təhsilimi davam elətdirmişəm. Və məktəbi bitirən kimi də Dağıstandakı ali məktəblərdən birinə daxil olmuşam. Təxminən bir ilə yaxın orada oxuyandan sonra hərbi xidmətlə çağırışla bağlı məcburiyyət qarşısında məktəbi atıb qayıtmışam rayonuma, Zaqatalaya. 1995-ci ilin iyun ayının 26-sında Zaqatala rayonu hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılmışam. Və həmin gündən də özümə söz vermişdim ki, orduda ən ağır, ən çətin, belə ən məsuliyyətli yerlərdən biri hansıdırsa oralarda xidmət eləyəcəm. Çünki ona sağlamlığım da imkan verirdi. Demək, 1995-ci ilin iyun ayından etibaran mən xüsusi təyinatlı hərbi hissədə olmuşam və həmin gündən də bu yana kimləri görmüşəmsə, onlar hər təlimlərdə seçilərək 1997-ci ilin aprel ayındakı düşmən arxasına keçdik. Həmin günə qədər 1 ilə 11 ay müddətində uşaqlar müxtəlif təlimlər, müxtəlif kurslar keçərək ələndilər. Yerdə qalan uşaqlar hər birisi ilə xoş münasibətimiz vardı, hamımız bir-birimizi qəşəng tanıyırdıq. Haqqında danışacağım uşaqlar hal-hazırda şəhiddirlər və şəhidlik zirvəsinə yüksəliblər. Onlarla elə günlərimiz olub ki, həm acı günlərimiz, həm xoş günlərimiz, hər tərəfli yaşadığımız günlər olub. Yəni, hərəsinin ayrı-ayrılıqda bir xatirəsi beynimdə canlanır, yaşayır, bu gün də yaşayır məndən. Mən onların şəhid olduğu gündən bu günə qədər də, mən onları sanki həminki gün kimi yaşadıram beynimdə. Sanki onlar şəhid deyirlər, bugün də bir yerdəyik, o cür görürəm onları. Hər işdən çıxanda deyim ki, bu həftədə bir dəfə mən onların qəbirlərini ziyarət edirəm. Hər dəfə gedəndə ora ən azı bir saat orada qalıram, sanki onlarla danışıram. Biz düşmən arxasına keçəndə ən böyüğümüzün yaşı 23 yaş idi. O vaxt mənim 21 idi, hamımız 21-23 yaş arasındaydıq. Hamımızın arzuları var idi, istəsək də, istəməsək də gələcək arzularımız var idi, istəklərimiz var idi, nə qədər xəyallarımız var idi ki, qurmuşduq. 7 qardaşımın həmin xəyalları anında, aprel ayının 10-unda dayandı hamısı. Orada oturub onların qəbirlərinə baxanda, bugün torpaqlarımızın düşmən torpaq əsarəti altında olması məni sıxır. Biz bunların ruhu şad olsun deyə azından o işğal olunan torpaqları geri qaytarmalıyıq ki, özə düşmənə elə bir zərbə vura-vura qaytarmalıyıq, elə belə yox. O insanların, o şəhidlərin ruhu şad olmalıdır ki, bax, budur, bax, qələbədir. Dostlar, ruhunuz şad olsun, axır bu istədiyimiz şey də oldu. Sizin istədiyiniz şey də yerinə yetdi. Onların da istədiyi bir amal olub da. O şey onlar da istəyib. İstəyib ki, şəhid olublar. Şəhidlik hər adamın əcri deyil, hər adamın mükafatı deyil ki. Bəlkə də mən də yaralanmasaydım,
ağır vəziyyətdə huşumu itirməsəydim, yaralanmasaydım, şübhəsiz yox, belə 100% onlarla bir yerdə 8-imiz də şəhid idi, buradaydı. Onda da mənim özüm də həmin baxışlarla baxacaqdım. Gələn bura ziyarətə gələn insanlar, bu qardaşlarımıza, yiğitlərimizə, Azərbaycan evladlarına o cür baxacaqdım ki, bax budur, bax, mən elədim, haradasa mən işim yarım çıxdı, missiyam yarım çıxdı qaldı, şəhid oldum. Amma torpaq qalıb orada, o boyda ana bacımızın əsiridə olmağı, nə bilim, onların bizə çəkdirdiyi o boyda zülümlərə bir nöqtə qoyuldu da. Leytenant Ağay Bilxan komandir otaydı. Yaddaşımda çox yaxşı qalıb, 3-cü dan qara kəmər ustasıydı. İstənilən texnikanı, istənilən avadanlığı rahatca onu, yəni ondan baş çıxara bilirdi. Hər tərəfli adam idi. Çox belə güclü adam idi, yəni qəşəng komandir otaydı. Onunla bağlı bir çox xatirələrim var. Əlbəttə, xoş xatirələrdir hamısı. Komandir Zvod, Leytenant Yarahmədov Vüqar, onu da çox qəşəng xatırlayıram. Onunla bağlı çox xoş xatirələr var. Yadımda da elə onlar 3 nəfər olaraq çasta gəlmişdilər o vaxtı hərbisi. Düşünürdük, heç bir fikirləşmirdik ki, rəhmətli Vüqar Yarahmədov bizim bölgəyə düşər, bizim rotaya düşər. Riyazanda oxumuşdu. Serjant Rızayev Anar 96-97-ci ili xatırlayıram ki, onlarda yeni ili onlarda keçirmişdik. Anası, atası rəhmətli çox qəşəng qarşıladılar bizi. Yəni yeni ili olaraq, Novqod olaraq qəşəng keçirdi onlarda. Heç o günü unutmuram. Serjant Mustafayev Dinar Şəmkirdən idi. Serjant Həsən Vaxşin Bərdədən, onun da haqqında çox danışmaq olar, yadda qalan xatirələr çoxdur. Serjant Ələkbərov Nizami Ağdamdan, Quzandan idi. Çox sakit təbiətli idi, sakit insan idi. Və Serjant Cavadov Faris. Hər biri haqqında saatlarla oturub danışmaq olar, hər birinin xoş günlərimiz olub. Yəni, unutmuram heç birini, otururam belə. Düz danışa bilmirəm, sözlərlə ifadə edə bilmirəm, amma xatırlayıram özüm, öz beynimdə düşünürəm. Ən çox da qəbirlərin üstündə və orada dayananda bütün o günləri xatırlayıram hamısını. Biz düşmən arxasına gedəndə heç nə düşünmürdük. Bunun heç bir tərəfini düşünə bilmirdik. Biz bilirdik ki, burada ölüm də ola bilər də. İstənilən kəşfiyyatçı bunu düşünür. İstənilən xüsus təyinatlı bilir ki, sağ qayıda da bilərsən, qayıtmaya da bilərsən. Yəni bunu gözümüzə almış, biz eləmişdik onu. Və heç birimiz də evli deyildik. Yəni ailə həyatı qurmamışdıq. Yeganə Yarahmədov Vüqarımız, leytenantımız, o ailə həyatı qurmuşdu. Şəhid olduğu gündən təxminən 6 ay sonra evladı dünyaya gəldi. Və Vüqar adı ilə bugün yaşamaqdadır, şükürlər olsun, özü də çox şərəflə yaşayır. Hərbi xidmətində yaxınlarda başa vurdu, qayıtdı. Mən bugün də evlənməmişəm. Mən bugün də deyərdim ki, onlardan özümü fərqləndirməmişəm. Səhətimdə olan problemlər zamanında bunu ortaya qoydu. Bugün mən haradasa belə düşünürəm ki, evlənməməyimdə də bilmirəm, bəlkə də nə isə düz eləmişəm. Niyə? Çünki o şəhid qardaşlarımın valideynləri bugün bir qismi var. Dünyasını dəyişənlər də var, Allah onları rəhmət eləsin. Bütün şəhidlərimizin, valideynlər başımızın tacıdır. Amma mən onlara nəyisi sübut eləməyə çalışıram ki, bugün mən onlardan fərqlənməmişəm, baxın. Yeganə bir fərqim var ki, danışıram. Nəfəs alıram, bugün aranızdayım. Baxın, şəhidlərin hamısını yaşadır, bizim millət yaşadır. Adlarını əbədi saxlayır, xatirələrini əziz tutur, qəbirlərini ziyarət edirlər. Hətta görürəm ki, avtomobillərin üzərində şəkillərini vururlar. Hər yerdə var bu şeylər. Yəni, niyə edirlər bunu?
Çünkü onlarla yaşayırlar. Onların o qəhrəmanlığını yaşadılar sanki. Mən də bu formada eləyirəm, bilmirəm nə dərəcədə səhv eləyirəm ya düz. Belə düşünürəm. Biz dəqiq heç vaxt gününü də bilə bilməzdik, düşmənin arxasına keçəcəyimiz günü. Sonuncu dəfədə mən hiss edirdim ki, haçansa belə bir şey ola bilər. Ona görə Elxandan, rəhmətlikdən, leytenantdan icazə aldım 4-5 günlük evə. Ki, gedim gəlim də mən, bəlkə gedərik bir şey olar, heç olmasa sonuncu dəfə evdəkilər görüm. Getdim, evdə də deyə bilmirdim ki, birdən başımıza belə bir şey gələr. Və belə anamla danışanda, oturanda belə söhbət edirdim ki, məsəl üçün, bax, hər şey ola bilər də, hərbi xidmətdir. Yəni, bunu alışdırmaq istəyirdim ki, bu həmin durumada biraz sanki hazırlıqlı olsun da, birdən başımıza nəsə bir şey gəlsə, bilmirdim nə, hansı cür acı çəkə bilərdi o ana. Dərinliyinə düşünə bilmirdi. Üzünə baxırdım, elə bir cümlə ilə demək istəyirdim ki, bax, bu şeyə də hazır ol deyə. Amma dilimin ucuna gəlirdi, deyə bilmirdim, qıymırdım onu. 5 günlük icazə almışdım, 4 gündən qayıtdım geri. Keçəcəyimiz günü bilmədiyimizə görə, bugün onu mən müəyyənləşdirə bilirəm ki, təxminən bir həftə öncə biz hərbisənin özündə elə qrup olaraq ayrıca xidmət keçdik. Hazırlaşdıq, rahat, istirahət, yeməyə tək sırayla yox, belə özümüz fərdi şəkildə gedirdik. Və bir gün komanda gəldi ki, düşmən arxasına keçirsiz bu axşam. Və belə vaxtları təxminən axşam 10-11 və bu saatlarda gətirdilər bizi cəbhə bölgəsinə maşınla. Və biz gecə saatlarına başladıq irəliləməyə. Keçdik, səhərə yaxın xeyli məsafəni qət elədik və səhər açıldığını hiss elədik. Təxminən bir saat qalmış maskirovka olaraq qaldıq, maskirovka olunduq ki, gündüz hərəkət olmayacaqdı, gündüz ancaq sadəcə müşahidə eləyə bilərdik. 3 nəfər üçün spesial bir yer qazdıq bir 10 dəqiqə müddətində. Dərinliyi bir 50 santı olan, 1 metr yarım, 2 metrə yaxın uzunluğunda bir yer qazdıq. 3 nəfər onun içində maskirovka olunduq, digərləri kolların içində idi. Hərə bir tərəfi müşahidədə saxlamışdı. Tam sərbəst idi. Nəyə görə? Çünki o zabitlərə o dərəcədə inamımız var idi ki, biz özümüzü, hətta mən deyərdim ki, düşmən arxasında belə hiss eləmirdik. O dərəcədə rahat idik, arxayın idik. Maskirovka olunduğumuz yerdə yaxınlıqdan ermənilərdən keçənlər oldu, hətta yaxınlaşanlar belə oldu. Və həmən vaxtı o anarla ki, mən dəyişirdim o yeri, həmən o mən olduğum yerə yaxınlaşanlar oldu. Düz biraz həyəcanlandım. Həyəcanlandım ona görə ki, biz bunu asanlıqla vura da bilərdim, vura bilərdim mən onu. Bunu vurmaqla da işimiz bitmirdi axı, bunun ölümü problem yarada bilərdi, onu vurmaq şərt deyildi. İkinci gün axşam oldu, axşam olana yaxın yenə çıxış üçün hazırlıq işlərimizi gördük. Olduğumuz yeri tamamən heç kəs olmamış kimi oranı tamamlayıb və hərəkət elədik. İki gün babı bu formada, gündüz ancaq qeydiyyatını aparırdıq, gördüyümüz hansı məsafə varsa orada. Yenə axşam oldu, yenə hərəkət davam elədi. Gündüz vaxtları idi. Olduqca yorğun idim, həm də 2 gecə deyək ki, 3 gün. Hərəkətdə olduq, tək mən yox, qrup uşaqları həqiqətən çox yorulmuşduq. Yüngül dərinlikdə də çox dərin olmayan, təxminən sinədən olan bir dənə akopa bənzər, çox o vaxtlar yəni döyüşlərdən qalmış bir yer idi. Orada gizlənməli olduq da, orada maskirovka olduq ki, səhər açılır uşa. Akop da mən belə analiz elədim ki, çox hündür olmayan bir təpənin üstündə idi. İki tərəfini tam axıra qədər deyildi də. O yandan da uca açıqlığa çıxırdım. Bu yana qədər başa da gedəndə yenə açıqlığa çıxırdım. Bir iki dənə qazılan yeri vardı. Üçüncü gün gündüz idi. Təxminən saat bəlkə də 10-11 var belə. Günəşli hava idi. Hər kəs maskirovka olunmuşdu, hər kəs öz yerində idi. Hətta yemək belə yedi orada. Əlimizdə olan o ərzaqda nə var idi, ondan da yedi. Komandir ota icazə verdi, anar və mən ikimiz istirahat eləyək. Həmin vaxt hiss elədim ki, mənim sağ çiyinimdə elə bir nəsə dəydi də, bərk bir şey. Bərk dəydi, belə sağa çevrildim, vüqar olduğunu gördüm. Elə bir sanki yuxudaydım, belə bir şey oldu.
təkrar bir təpik deyəndə gözümü açdım, gördüm ki Vüqar yarım oturaq vəziyyətdə var, belə qalxdı və oturdu da yerə. Biz də oturan vaxtı, həmin vaxtda o silahları da hazır, granatı falan hər şeyi hazır qoymuşdu. Hamı qalxdı. Vüqar dedi ki, birini vurmuşam. Biri də qaçıb, qaçıb deyərkən biri çox yaxınlaşıb yanımıza. Biri də ondan biraz aralı olub, ardından atıb o ölməyib də, başa düşdü, yaralanıb, yəni nəyisə olubsa, yaxınlıqdakı təpənin arxasına keçib. Ağayev komanda verdi ki, Futus torunda da əks tərəfə, hansı ki bizim istiqamət deyildi, erməni tərəf istiqamətidir. Həmin vaxtı Akopun o başı deyək də, həmin o qazılmış yerin başına artıq mən düşdüm. Akop da deyirdim, axı sinədəndir. Biraz yer idi, tez-tez Akopun içi ilə. Get-gedə dayazlaşırdı həmin yer. Başımı qaldıranda gördüm ki, bizdən yüksəkdə olan təpə ilə ermənilər artıq peribişkalarından gəlirlər. Elxana dedim ki, başı qaldır, bax gör oradan nə olur da, yüksək səsinə dedim ki ona, ki ora bax. Onda dedi ki, əks tərəfə uzaqda da bir kənd görünürdü, çox uzaqda belə sıxlıq bir yer görünürdü, yəni belə açıqlıq deyil. Mən istədim, biraz yer qaçdıq, indi əks tərəfdən ki, Akop dayaza çıxırdı, biz üzə çıxırdıq. İstədim orada rəhmətli Nizami pekası ilə atın prikrovat edeyim ki, onlar həm yüksəkdə idi, həm də çox uydulardı, çünki belə üstdən aşağı baxanda açıqlıq idi, biz gizlənmək üçün də bir şey yox idi ki, qoruna-qoruna gedəsən, elə bir yer yox idi. Elxan qışqırdı ki, burada yox da, şeyə doğru, o çəkilliyə doğru, ağac olan yerlərə. Birinci təpən yanı ilə istədik vuraq, üstdən aşağı qaçanda mən yıxıldım. Mən elə bildim, mənə dəydi də güllə, çünki həmin qaçan vaxtı yerdə ucu görünürdü ki, yağış kimi güllə yerdə hiss olunurdu da torpaq atırdılar, dəymirdi. Uşaqlar həmin vaxt təpəni qalxdılar yuxarı, keçdilər o bir üzünə. Əlim ayağımı tərpətdim, gördüm, işləyir də, əl ayağım işləyir. Belə azca sağa baxdım, gördüm ki, onlar təpə üstü gəlirdilər, axı təpədən üzü aşağı. Gördüm ki, sürətlə gəlirlər, məsafə də çox yaxındır, çatırlar. Durub, tez belə də izmeyka ilə keçə bildim təpəni. Keçdim, dəymədi. Və bu bir təpə ki, biz vurmuşduq ki, istəyirdik oradan qaçaq, o tərəfdən atdılar deyə biz məcbur ikinci solda olan təpəni seçdik. Orada yığıldıq ki, nə eləməliyik? Gəlib çəkilliyə çatdıq, o çəkilliyin içindən uzun yer qaçandan sonra gəlib çıxdıq asfalt yola. Elxan, ardında mən və qrup. Gördük ki, üç nəfər uzaqdan gəlirlər də bizə doğru. Uzaqdan hiss olunurdu ki, bunlar zabitlərdir, əskərlər deyil, erməni zabitlərdir. Komandirot etdim ki, İrəli bax, gəlirlər. Elxan qışqırdı, söyə-söyə başladı, dağılan evlər var idi da orada. Onların həyətində şifir qırıqları zadı var idi. Başladı onların üstü ilə bərk addımlarla yeri-yeri gəldi o, həmən o evin padvalına. Balaca bir padvalı, 3-4 kvadratlıqda, metr yarımı belə bir şey. Qapısı da 80-90 santılıq padval qapısı. Qapının əks tərəfə yola da çıxırdı o qapı. Mən oturduğum yerdən qarşıda da balaca bir divardayı deşikdən də o ermənilər ki gəlirdi, o tərəf görünürdü, amma artıq ermənini görmürdüm orada. Hamı girdi onun içinə, yer balaca idi. Balaca olduğuna görə dinar uzanıq vəziyyətdə baxırdı ora. Dinarın üstündə ayaqlarımız idi də, yəni çox balaca bir yerdir, ortada bir tumba var idi. Rəhmətli Elxanın da üz-üzə mən düşdüm, belə oturmuşuq. Elxan oturduğu yerdə də divarın qoruduğu hissəsi bu qədər. Onun sağında Nizami, burada da uşaqlardı, ortada da kimsə vardı, xatırlamıram ki. Bir dənə Vüqar yox idi. O ermənilər gəldilər, belə böyrümüzdən keçdilər, çox uzaq olmayan bir məsafədən, yaxından keçdilər. Biz hansı istiqamətdə ki gəlmişdik, o istiqamətdə getdilər. Biz istədik ki, onları azdıraq, o yana getsinlər, təzdən çıxaq və həmən şeylə qaçaqda daşı, yenə təpələr vardı. Biz o qədər yer qaçmışdıq, biz elə bilirdik ki, yaxınlaşmışıq da çox yaxınlaşmışıq. Sən de mənələ xeyli yer varmış bizim sərəddə. O ki, o erməni zabitləri ki, belə keçdilər ermənilər. Keçən kimi həmən vaxt Vüqar rəhmətli gəldi, girdi Yarahmədov bizim yanımıza. Artıq hamımız tamam olduq. Heç kim yaralı deyil, hamı sağ. Mən rəhmətlidən soruşdum Elxandan. Elxandan üz-üzə idik. Bir metr məsafədə, bəlkə də biraz artıq. Dedim, komandir, nə edirik də? Ya hamı bir yerdəyik, özümüzü öldürürük. Buradayıq da, hamı bir yerdəyik, balaca bir yerdir. Ya həminki, bayaqçı qaydada dediyin kimi, ya bilmirəm,
nəsə qərarını özün ver də, belə nə deyirsənsə elə. Çünki onun deyəcəyi söz bizdən ötürü artıq konkret əmr idi də. Dayandı belə, xeyli dayandı, üzümüzə baxdı, Elxan danışmadı. Və danışmayanda əsl qorxu onda bizim canımıza düşdü. Mən öz adımdan danışıram, bilmirəm uşaqlar nə düşünürdü o vaxt. Mən düşündüm ki, görən komandir vəziyyətdən qorxdumu, görən çıxış yolu yoxdurmu, artıq nədir də bu? Deyə bu şeyləri mən düşündüm. Nizamı başladı öskürməyə. Evin də krişası yox idi, içindən bəzi yerlərdən belə otlar zad bitmişdi də. Nizami başladı öskürdü, həmin vaxt rəhmətli Elxan avtomatını belə götürdü, çəkdi Nizamin gicgahına ki, yəni bir də öskürsən səni vuracam, yəni səs olmasın da. Nizamiyə mən dedim, əli at ot ye, ot. Da belə şeylə də ot didişdiriyə, heç bilmirəm onu nəyə görə dedim. Özümüz də bilmirdik də artıq nədir deyə. Nizami əlini atdı, ot yedi. Belə ot çeynir, təzə çıxan kövrək ot çeynir. Görəm, gülür. Həmin vaxtı da gülür. Amma bilir ki, bu şeyin axırı bəlkə bir 10 dəqiqə, 15 dəqiqə, bəlkə də yarım saatdan sonra heç birimiz həyatda olmayacaq da, onu bilir ya. Amma o arada da gülürük. Ki Nizamin də dişlərinin arasında otlar qalıb belə də. Onun üzünə baxıb gülür, özü görmür özünü. O yiyir otu, biz gülürük. Həmin vaxt Dinar. Rəhmətdi. Ayağımızın altındadır, yeri yoxdur. Başım belə mənə tərəf çevirdi. Hələ ona qədər də cibimdə mən bir plasmas saatim var idi. O bax, elektron saatlar vardı. Düz reymeniz adı da yox idi, qopmuşdu. Götürdüm o saatı, qoydum qabağıma. Ay Allah, dəqiq bilmirəm. Bəlkə də 12-1, belə 2, bu vaxtlar, gün orta vaxtlarıdır. Çünki o həmən vaxtdan sonra xeyli yer qaçdı, axı birs. Bax, saatı qoydum qabağıma. Çevirdim, gördüm, balaca bir kubik soku var. Onu da qoydum belə altıma, dedim, qoy, oturum. Hamı sakitdir, hamı öz aləmindədir. Mən də indi özüm deyərək yox, sadəcə düşünərək fikirləşirəm ki, deyirəm, çox yoxdur da, az bir vaxt qalıb. Rahat otaya ki olmasa. Çox da susdamışdım, çox su istəyirdim, deyirdim, doyunca bir su içərdim, rahat olardı da. Çox şeyləri, o bir neçə dəqiqənin ərzində bəlkə yaşadığım o 20 ilin, bir 15 ilin özümü qanandan sonra xatirələrin hamısını canlandırdım. Hər şey. O vaxtı da Elxan üzünə baxıb, biz sual vermişdi, yaxı, neyiniyək deyə. Komandirin üzünə hamı baxır, gözləyir. Komandir əllərini belə göyə açdı, başladı dua eləməyə. Və biz də hamımız başladıq dua elədi. Yəni, kim nə bilir, sonu oxudu, kəlmə-i şəhadətimizi oxuduq. Sonunu bilirik də nə ilə olacaq bu şeyin, axırını bilə-bilə. Hamı da yerində, hamı da sağ, bir yerdəyik. Dinar belə başını həmən vaxt belə araladı və belə qaldırıb mənə tərəf. Dedi ki, bizi gördülər pıçıltı ilə. Dirəm, nə deyirsən? Dedi, bizi gördülər. Elə onu demişdi. Elxan qranatı çəkdi kalsosunu. Biz gözlədik ki, hamımız ki, o atılacaq ortaya. Ya bilmirik nəyə, harasa. Çünki o sual verilmişdi axı ona. Qranatı çəkdi və atdı haradan ki, biz girmişdik o tərəfə və komanda verdi ki, boyu. Döyüşə komandası verdi, biz çıxdıq əks tərəfə, çıxdıq evin, həmən evin deyə fasadına da o asfalta tərəf olan hissəyə. Təxminən həmən o ev olan yerin həyətində Əks tərəfində ermənilər idi, evin qabaq səsində biz. Baxanda görünürdü ki, qarşıda təpələr var, çox hündür olmayan təpələr var da. O təpəyə qalxmaq üçün mümkün deyil də, yəni çox atırlar. Biz ora, o çıxan arada da, o çıxan vaxtı, hələ ki ora çıxmamışdıq, o anda da bir neçə dənə qruzavoy maşın da gəldi, keçdi həmən yolu. Biz çıxan vaxtı, Bir dənə aranjıv rəngdə Niva keçdi. Niva keçdi, Nivanın dalından bizim uşaqlardan. Çünki 5 dənə muxa var idi, onlar məndə yox idi, digər uşaqlardaydı. Uşaqlardan biri muxa yaptı Nivanın ardından, dəymədi. Ardınca gələn qurzavoy maşını vurdu, partatdıq qarşı tərəfindən də. Və ancaq, çünki çox elə görünmürdü də, düşməni görə bilmirdi, ermənin görə bilmirdi. Ancaq evin üstündən qranat atırdıq həyətə doğru. Evin üstündən atırdıq ki,
ki bir şans yaransın o təpəni aşaq. Amma kim nəyi görürdüsə, harada nə tərpənən görürdüsə atırdı. Hələ hətta bir dənə mənim yadımdadır ki, evin həmin evin sağ küncündən qurudun meşəndə o bir yumru beton şeyin ardından ondan bir ola bilsin ki zabit olub da, çünki ayaq üstə durub qışqırırdı o. Onu vurdum, mən öz gözümdən görəndə. Amma belə qranat ki atırdıq, orada görmürdü yuca onları. Çünki evin ardını görə bilmirdik biz. Başladıq atışa məcbur həmən təpəyə doğru, arxa-arxaya çəkilə-çəkilə təpəyə doğru qaçmağa. Həmən vaxt anardı deyəsən mənim topuğumdan dəyib güllə. Anara qışqırdıq ki, qaç, qaç ki qalmasın da anar. Axsıyırdı da. Sonra uca həmən o təpənin ki ətrafından bir yol qazmışdılar. O yolun da qırağında bir balaca kanal kimi bir şey eləmişdilər də, çox dərin olmayan. Çox güman ki, o yağış sat yağanda o kanalın içindən geçsin, yolu dağıtmasın. Elə bir şeydir. Başladıq o, həmin o kanalın içindən sürünməyə. Əslində o kanal heç biz qorumurdu da, olmurdu, qaçmaq olmurdu. Başa düşsün, çünki çox belə atırdılar da, yağış kimi güllə deyil. Ona qədər mən hələ bir araba var idi, dəmir araba. Onda hiss elədim, o arabanın təkərləri dəmirdən idi, o güllələrin səsindən, o dəmirə dəyəndə bildim ki, əməlli başlı atırlar da bura. Arabanın içində bir sumka vardı, içində də şüşə. Mən elə bildim, o şüşədə sudur, hələ istədim ki, su da içim, o neçə günü idi içmir deyə su. Sonra başladı o kanal kimi şeyin içində sürünməyə. Sürünəndə hiss elədim ki, içim nəsə hava ilə doldu elə. Doldu, avtomat qaldı ayaqlarımın arasında. Belə böyrümə baxdım, gördüm iki dənə barmağımda qan var. Dedim, yaralanmışam. Mən bildim, o güllər belə dəyib çıxıb qarnım dağılıb da. Fikir vermədən istədim biraz da sürünüm. Çünki uşaqlar məndən aralasa bir, bəlkə də bir 10 metr zat belə, 15 metrdə belə o təpə kimi şeyin üstündə 3 nəfəri, 4 nəfəri orada gördüm. Biraz yer sürünmək istədim, gördüm, alınmır da heç nə. Çünki bütün ayaqlarım, hansı ki güllə dəyib oradan aşağı hissiyyatım bütün itdi. Sonra belə bir hissiyyat oldu ki, nəfəs ala bilirəm, buraxa bilmirəm havanı. Və belə alırdım, buraxa bilmirdim. Sən demə güllə gəlib burada 5-ci qabrıqa səviyyəsində, solda qalıbdı orada. Ağciyərə yaxın, ağciyərinə ürəyin və o yaxınlıqda oralarda. İstədim ki, o yarad ki, hansı ki elə bildim qarnımdan çıxıb da bayra. O hissəni axtarım, o qan axan yeri tutum qarşısını. Remenimi də aça bilmədim, qollarımda ucu taqətdə qalmamışdı. Belə uşaqlara baxdım, gördüm ki, rəhmətli İlxan o həmin o təpənin üst hissəsi ilə ondan da biraz hündür təpənin ətəyində bir şey, tikili bir şey vardı, nə idisə. Getdi onun ətəyinə, orada əli ilə belə başladı yer qazmağa. İndi mənim düşündüyüm budur ki, o üstündə onun karta var idi, xəritə var idi ki, o xəritəni orada gizlətsin, olduğumuz yerdən aralı. Sonra gəlsin yanımıza, əgər lap şəhid belə olsaq da, məsəl üçün o xəritə keçməsin də ələ. Onu aralı bir yerdə gizlədib yanımıza gəl. Həmən vaxtda o yeri qazanda gördüm ki, İlxan təpənin üstündən düşdü yerə. Belə şey elədim, söyərək də belə özüm-özümə ki, komandiri də vurdular da. Çünki bizim inancımız idi da, o yanı bu yanı yox idi. Mən elə bildim, İlxan öldü. Da vuruldu, düşdü təpədən o yana. Heç çox keçmədi, gördüm İlxan necə elə düşmüşdü təpədən, qalxıb geri o təpənin ətəyi ilə gəlir bizə doğru. Gəldi, yaxınlaşdı, mənə dedi ki, sən yaralısan da, mənə dedi ki, yaralısan. Artıq mən siz elə bir aləmdə idim ki, o nəfəs alıb buraxa bilməmə filan, hamısını unutmuşdum. Heç nə hiss eləyə bilmirdim, çox rahatlanmışdı, içim ağrı da hiss eləmirdim, heç nə hiss eləmirdim. Çox belə rahat bir vəziyyətdə idim, yəni yəqin ki, o qan itirirdim ona görə. Bircə dənə istəyim suyuydu. Elə bir vəziyyətdə idim ki, elə dəhşət su istəyirdim daha. Bəlkə də həyatımda o cür susuzlamamışdım. Elxana heç cavab verə bilmədim də, danışa bilmirdim. Ancaq elə gözümlə. O hansı ki, o nəfəs ala bilməyən vaxt, evə gedib gəlmişdim axı. Mülkü mayka, spartini forma giymişdim, hatta idman forması. Onların hamısını boğazımdan, buradan belə cırıb hamısını çıxartmışdım çölə. O dərəcədə yəni boğulurdum da. Hələ çevrildim arxaya ki, ki, Nagrudniki açsınlar o mağazin qoyan. Mən elə bildim, Nagrudnik boğur mənə. Nagrudnik burdan heç manikiliyi yox. O cür, yəni, boğulurdum da. Alırdım, havanı buraxa bilmirdim. Onda Fariz rəhmətli arxadaydı. Çevrildim, gördüm ki, Farizdir. Əlimlə dedim ki, aç da bunu. Ki, belə. O da aça bilmədi.
Ya bəlkə də açdı, heç hiss eləmirəm artıq olasın. Elxan qışqırdı ki, Ahmet Atojopama getir mənə də. Çünki uşaqları çox sağımız Kliçka ilə çağırdıq birbirimizi. Rəhmətli Nizami gördüyüm o məsafə ki, nə qədər məsafə etsə, Peka ilə idi. Geri qaça-qaça gəldi, mənim yanımda dayandı, başladı. Erməni çünki yaxınlaşmaq istəyir. Biz hündürdəyik deyə o qədər yaxınlaşa bilmirdi. O ev, bayaq biz olduğumuz yerdən onları atırlar artıq bizə. Nizami atdı, dedi, Ahmet sürün, sürün. Bəlkə də bir metr, bəlkə ya süründüm, ya sürünmədim. Elxan üzünə baxdım, dedim, olmur, bacarmıram. Ya məni vur, ya apar. Yəni, o cür, o vəziyyətdə qaldım. Sonrasını hərdən ağlım gedirdi, hərdən ayılırdım ki, oradayım, hərdən özümü itirirdim, bax, bilmirdim. Belə əlimi bir dənə, əlimə belə əlimlə vurdum. Gördüm ki, belə gizildiyir də, dızıldiyir. Dedim, artıq ölürsən də özüm-özümə. Mən elə bildim, oradan oyana elə bildim ki, uşaqlar qaçıblar. Çünki o təpən ki, uzaqlığından biz hələ ki, o kanala ki, uzanırdıq, həmən o vura bilmədiyimiz Nivanı bir 3 kilometr zad uzaqda o biri təpənin üstündə görmüşdük. Oradan da adamlar gəlirdilər artıq qaça-qaça ermənilər. Amma o yerlə, o qadrları unutmuşdum. Mən elə bilirdim ki, o təpən keçiblər, uşaqlar qayı elə bilirdim. Buşlatın uzun çəkdim üzümə belə. Əsil qorxu onda gəldi canıma ki, yəni mən burada qaldım da ilk olaraq hələ onu düşündüm. Ki, mən burada qaldım, sonra nə olacaq, nə olacağını düşündüm. Orada qaldım, o yerdə. Və başladım belə əlimlə hərəkət edeyim ki, vursunlar da, təkrar məni vursunlar. Ki, onlar gəlib, bilirəm axı, çox uzaq bir məsafə deyil, çox olar 30 metr. Ya o qədər məsafə olar, ya olmaz ki, mən bilirəm ki, onlar artıq gəlib çatırlar bizə. Hərəkət elədim, daha oradan oyanını artıq xatırlamıram, bir belə xəyal kimi gəlir beynimə. Hərdən o ki, beynim özümü itirənə qədər, hələ hətta bir dəfə göyə də baxdım, gördüm açıq, tərtəmiz havadır. Dedim, Allahım, aşağıda olanlara bax, yuxarıdaya, səmaya bax da, bir adam bir qanadı ola, uçadı o vəziyyətdən. Və həmin an başımın arxasında partlayış hiss elədim. Ona qədər də qulağıma az belə səs gəldi ki, Allahu Əkbər, Allahu Əkbər bu səs gəldi. Və partlayış hiss elədim. Amma o partlayış ki, bilmədim mən onu. Mənə yaxın oldu, ya uzaqda oldu, ya həmin ki o 10-15 metr dediyim yerdə oldu. Harada olduğunu bilmirəm. Yüngülcə belə arxaya çevrildim, onu çevrilə bildim. Və onu gördüm ki, uşaqlardan kim idi bilmirəm. Xatırlayamadım, çünki beynim heç nəyi qavraya, ətrafı artıq hiss eləyə bilmirdim. Əllərim tam düşük vəziyyətdə idi də. Sinəsi idi ya bel hissəsi idi, tam açılmışdı. Belə sadəcə, belə inildi hiss eləyirdim. Oradan ayağını xatırlamıram. Ayıldım ki, qaranlıqdır. Təxminən sağ tərəfində belə nəsə bir işıq yanır, lampa çevriləndi və başımı belə çevirdim, gördüm, lampa yanır. Və qarşıda bir nəfər yarım oturaq vəziyyətdədir. Ya stolun zadın üstündə deyil, belə divara sökənik oturaqdır. Əlində AK-47 silah var, kamuflaj formada. Mən bundan su istəmişəm də, amma xatırlamıram ki, hansı formada istəmişəm. Çünki bizdə komandalar həm rusca, həm türkcə olduğuna görə o mənə dedi ki, sən su olmaz rusca. Onda gözümü yumdum, qorxdum ki, deyirəm, yəqin ölmüşəm, düşmüşəm mən başqa bir aləmə də, yəqin cəzad da verirlər mənə bura, burada da. Su vermirlər. Bir də ayıldım, gördüm ki, üzümü kimsə şillələyir. Gözümü açanda gördüm, bığlı, ax xalatda, qarayanız bir oğlandı. Əyilmiş vəziyyətdə nəsə belə ağızı tərpənir, danışır, amma qulaqlarım eşitmirdi onu. Eşidəndə gördüm ki, başqa səs, başqa dildə danışır da, ayrı cür danışır bu. Onda hiss elədim ki, hər şey zibildir də qarşı. Burada bəzi məxfi şeylər var, mən onları deyəm bilirəm, elə sual verdilər və o suala cavab tapa bilmədim. O gözümü yumdum ki, mən haradayam,
nə olacaq indidən sonrasını düşünə bilmədim. Özüm üçün ani ölüm arzuladım həqiqətən. Və o həyatım ondan sonra nə olacağını təsəvvürümə belə gətir. İndinin özündə də fikirləşəndə valla bilmirəm, Allah mənə nə dərəcədə səbir veribsə, mən yaşadım o 1-11 ayı. Olduğum yeri də müəyyənləşdirə bildim həmən vaxtı. Cəbrailin xəstəxanası olub, nə olubsa Cəbrail. Çünki onların əskəri dedi. Hamısı deyə bilmirdi, o hansısa birindən öyrəndim də mən haradayım deyə. Və hər gün o olduğum o 9 günü gözümü açıb özümü biləni aynaya baxa-baxa belə qaldım, arxadaydı ayna. Ki, bu dəqiqə bizim Çastın uşaqları kəndindən düşəcək, aynağın qıracaq, girəcək içəri. Yəni, məni çıxaracaqlar oradan. O, hər gün onu gözlədim mən. Və həmən müddətdə də 7 dənə şəhid qardaşımın şəkillərini mənə göstərdilər, şəhid olmuş şəkillərini. Onların bir zabiti erməni gətirdi, göstərdi. Tanıyırsan, tanıyırsan, tanıyırsan belə. Və onda iki dəfə baxdım o şəkillərə. Gördüm ki, uşaqlar şəhid olub. Əvvəl-əvvəl adımı Ahmet deyirdim, sonra Qırmızı Xaçın nümayəndəsi ki, gəldi evə məktub yazmaq lazım sənə, yəni sağ qaldığı bildirmək lazım. Yazmadım mən, imtina elədim, amma ünvan üçün ad familiyanı dedim. Sonra o Ahmetlə bağlı xeyli cəza verdilər, döydülər filan ki, bizi aldadırsan əminə. Belə desəm ki, aldatmışdım da onları. Yadımda da əsas onlardan birisi bir qoca bir yaşlı bir polkovnik gəldi. Gəldi dedi ki, mənim üçün o qədər maraqlı deyilsin, keçdiyiniz təlimlər, yəni təlim deyərkən o silahdan istifadə, bura gəlməyəcən əsas məqsəd nədir filan. Məndən ötürü maraqlı oldu ki, siz orada polisiyanətiyalarda əsas nə keçirsiniz ki, belə gözünüzü qırpmadan, yəni sonuna qədər belə hərəkət elədiniz. Mən də deyim ki, adi təlimlərdən, əslində sualının mənasını o vaxtlar elə anlamazdım nə demək istəyir o, bugün indi anlayıram. Bir müddət keçdi, yerimi dəyişdilər, başqa bir yerə gətirdilər məni xəstəxanaya. Çox yox, qısa bir müddətdə orada saxlayandan sonra yaramın ki, tikişlərini söktülər. Həmin günündə gətdilər məni kamerada, izolyatorda saxladılar. Əvvəl-əvvəl tək qalırdım. Bir xeyli vaxt keçəndən sonra iki dənə Azərbaycanlı, bir müddət sonra da bir Azərbaycanlı gətirdilər. Və 1998-ci ilin fevral ayında da məhkəmə elədi erməni məhkəməsi. Mənə güllələnmə kəsdilər, özlərin bir neçə statiyası ilə da. Sonra Qırmızı Xaç gəldi. O məhkəmədə mən belə eşitdim ki, yəni sonuncu qərarından, nə bilim, Mastolun 3-də, Danisiyyədanlıq, nə bilim, terrorist statiyası ilə, Krasterolu bez konfiskasiya işi ilə, belə bir dənə şey eşitdim. Abjalovun üçün də bir həftə vaxt, o da təxminən gəlib düşürdü deyəsəm, bilmirəm, səhv eləmirəmsə, mart ayının 10-una düşürdü neçəsində bu güllələnmə günü. Düşündüm ki, hələ bir həftə biri gidin ömrüdə yaşamaq olar. Sonuncu günü vəsiyyətnamə yazdım özüm üçün. Yanımda olan Azərbaycanlılara verdim ki, əgər məni öldürsələr, bu vəsiyyətnamə hər vasitə ilə bacarsa çatdırarsınız evə. Həm onlar üçün də bir şey yazdım. Doğrudan da siz özünüzü bir qafqazlı kimi hesab edirsinizsə, yəni qulağımı kəsməyin, gözümü çıxartmayın, öldürün, problem yoxdur, amma normal dağıtmadan, meydimi şeyləmədən verin ki, ana üçün böyük dərd olmasın da, rahat şəkildə aparıb dəfn edə bilsinlər. Düzdür, o şeylərin hamısı uzun bir prosesdir, danışmaq məndən ötürü də çətindir. Verdikləri cəzalar haqqında da danışmıram çox vaxt. Niyə danışmıram? Ona görə ki, mənlə bərabər olan 7 qardaşım şəhid oldu. Onların şəhidliyin qarşısında mənim hansısa düşmənin, ermənin verdiyi cəzanı dilə gətirməyim. Düşünmürəm o haqda. 99-cu ilin mart ayına qədər, mart ayında dəyişdilər, mart ayının 10-u.
Hər gün gözlədim ölümümü, hər gün. İndi gələcəklər, sonra gələcəklər. Çünki saxlanılan kamera torpaq səviyyəsi ilə bərabər bir yer idi. Divarların nəmli, əlini çəkirdin, su ilə dolu. Orada çöldə pilləkənində kimsə gəzəndə hətta hiss eləyirdi ki, adam gəlir. Adını bilməsək də, özünü belə kim olduğunu bilməsək də, bilirdi ki, filan sifətli birisi gəlirdi. O dərəcədə hissiyyatımız güclənmişdi orada, kamerada qaldıqda. Hər o pilləkəndə səs eşidəndə bildirdim ki, vəsəl, gedirəm, aparırlar da güləliklə, belə. Dəyişildim. İndi valideynlər istər-istəməz çox yerlərə əl atırlar axı, müraciət edirlər hər tanıdığı bildiyi yerə, qırmızı xaçına, orasına, burasına. Nəhayət o vaxt ölkə başına müraciət ediblər. Allah ona rəhmət eləsin, onun köməkliyindən. Ona yəni məlumat çatandan sonra bir ay keçməyə, bir ay müddətində gətirdilər, dəyişdilər vətənə gətirdilər. Dəyişilmə prosesində məndən ötürüb, bu gün oturub fikirləşəndə doğrudan təsirli momentlər çox oldu orada. Dəyişilən vaxtı tanıdığım adamlara rast gəlmədim. Yeganə bir nəfər vardı zabitimiz, Qasımov Xavər adında zabitimiz idi. Onu görəndən sonra inandım ki, doğrudan da mən öz yerimdəyəm. Çünki ona qədər güllələnmə kəsilmişdi deyə hər gün, hər dəqiqə o acını, o şeyi gözləyirdim də mən. Amma onda inandım ki, öz yerimdəyəm. Hətta maşında gələndə yolda Bərdədə soruşdum da haradır bura. Çünki yolda dükanların qarşısında yazılmışdı, gündəlik tələbat malları, nə bilim, toptan satış mərkəzi filan filan. Dedim, bir saxlayın yerə düşün baxım da, doğrudan düşün bir, bu havanı uda bilim də, bu rahatçılığı hiss eləyim. Həmişə kameranın içində, başqa dildə danışırlar. Artıq buramdaydı onların dili, səsi. Doğrudan belə yanımda olan hərbiçilər ay beləməsə, həqiqətən yatım yeri o torpağı nəinki öpmək hətta yiyərdim də, o dərəcədə belə burnumun ucu göynüyürdü öz yerimdən, öz dilimdən, öz millətimdən ötürü. Həqiqətən də 23 ay sonra bu məndən ötürü böyük bir sevinc idi ki, yaşayırdım. Və soruşdum ki, burdan da olduğumuz yerdən, Bərdədən hərbi hissəmiz haradaydı deyə mən köhnə yerim bilirdim, amma yerini dəyişmişdilər. Dedim, o yerə nə qədər vaxta çatmaq olar? Dedilər, gecə təxminən 1-2-yə və belə. Sürücü etdi ki, çatdıra bilərsən həmin vaxta. İnandırım ki, o maşını yandırdı o maşını, amma gətirdi, çatdırdı kişi saat düz 1-ə. Mən elə bildim ki, heç kim olmaz. Sən demə, hərbi hissə komandiri Xətay Baxışov, polkovnik, gözləyilmiş çastı. Yəni, gələn kimi maşın qapısını açdı və dizlərini yerə qoyub, əlini göyə açıb, Allah dua elədi ki, şükürlər olsun, əskərim qayıdıb mənim. Qayıtdı və komanda verdi ki, birbaşa qospitala aparsınlar, mən də gəlirəm ardınca. Qospitala qaldım uzun müddət, həm müalicə aldım, həm müayinə olundum, həm qohum-əqrabamdan yanıma gələn oldu, həm hərbi hissədən, tanıyan, tanımayan hər kəs gəldi, baş çəkdi mənə. Mən güman eləyirdim ki, sağalaram, yenidən hərbiyə qayıdaram, orada işləyərəm filan, belə həvəsim var idi. Alınmadı, yəni məcburiyyət qarşısında təxsis olundum. O, təxsis olunmaq belə istəmirdim onda. Həkim gəldi, dedi ki, bak, sənə əlillik təyin olunacaq filan. Qəbullana bilmirdim əlil olaraq da qalmağı. Mən düşünürdüm ki, sağalacam filan. Nəticə etibarından da sağalmadım. Bugünkü gündə, məsəl üçün, birinci qrup əlil olaraq, birinci qrup qazi olaraq yəni, yaşayıram da həmin vaxtdan, hələ həmin 2000-ci ildən etibarən. Əlbəttə, qospitalda olarkən, hətta qospitaldan çıxandan sonra da bu həyat məndən üçün doğrudan ağır oldu. Məndən ötürü 1-11 ay, o 23 ay, bəlkə də 23 il kimi mənim ömrümdən aldı apardı. Hal-hazırda mənim 44 yaşım olsa da elə bil ki, 60 yaşım var. Hər şeyi həm dərindən düşünməyə, qavramağa başlamışam deyim, belə düşünürəm, həm də bəzi şeylərə ümidsiz qalmışam ki, yəni çox şeyin başını bıraxmışam. Aldığım yara məndən ötürü yaşadıqlarım qarşısında aciz qalır, aşağıda qalırdı oradanda. Həqiqətən, həyatda aldığım mənəvi yara, mənəvi zərbə mənə aldığım o gülə yarasından olduqca ağırdı. Sağlamlığım qayıtmadığına görə elə ancaq sakit, stabil həyat sürməyə başladım. Amma adaptasiya olunmaq doğrudan da çətin oldu, qəbullanmaq olmurdu. Sonra dövlət səviyyəsində bir çox yerlərə sanatoriyaza da göndərirdilər də qaziləri, əlilləri filan. Orada
səhhətin, sağlamlığı baxımından məndən də ağır uşaqları görəndən sonra artıq qəbullandım. Mən deyim ki, xəstəliyimi sevdim. Və hara getsəm də o xəstəlik mənləndir. Mənlə yaşayır, mənlə yatır, mənlə durur. Hətta o güllənin özü də çıxmıyor. Bugünkü gün də qalıb orada. Sanki bir xatirədir, o günlərin xatirəsidir qalıb. Arzum, istəyim odur ki, o yeddi qardaşımın, o şəhid olan yeddi qardaşımın, qəhrəmancasına şəhid olan, özlərini partladaraq şəhid olan qardaşlarımın yanında, əlbəttə Farizə yaxın bir yerdə mən o vaxta qeyd eləmişdim ki, geniş yer var da, və həmin yerdə dəfn olmağımı, bilmirəm, vəsiyyət deyim onun adını, ya xahiş deyim, ya arzu deyim, elə bir şey. Adam məktəbdə oxuyanda nə düşünür? Atasını, anasını sevsə də o qədər onları düşünmür. Sadəcə oynamağı düşünür, oxumağı heç düşünmür deyə o vaxtı. Hər adam düşünmür ki, hər şəhərdə oxusun. Zaman bitir, 11-ci sinifi bitirirsəm, artıq ali məktəb haqqında düşünəndə oranı oxuyarkən, məktəbi bitirəndən sonra məktəbi xatırlayırsan, onu arzulayırsan. Bir müddət keçir, əskərə gedirsən, əskərlikdə olanda atanı, ananı daha dərindən anlayırsan. Nələri düşünürsən? Evdə bişən yeməkləri, ata-ananın qayğısını, artıq bu hərbi hissədə elə deyil axı. Burada sərt rejimdir, hər kəs səndən hərbi qaydada davranır. Qazi ki oldun, yaralandın. Artıq onda vətənin nə olduğunu anlayırsan, nə üçün yaralandığını bilirsən. Hər şeyi etəp-etəp, yaş öz, zaman öz vaxtında hər şeyi anladır insanı. Bugün amma mən başa düşürəm ki, ilk olaraq hər şey anadan başlayırmış. Təməl oradan qoyulmuş və vətən olaraq biz ana vətən olaraq onu anlayırıqsa deməli, anamıza bərabər səviyyədə mən onu tuturam və o dərəcədə sevirik, sevməliyik. Bu bizim doğrudan da mənəv borcumuzdur. Çünki biz burada boya başa çatmışıqsa, burada tərbiyəmizi alaraq, burada bir insan olaraq kamil vəziyyətə gəlib çatmışıqsa, bu səviyyədə sevməliyik. Ana, vətən.